Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xalq artisti Vaqif Şərifov vəfat edib. Bir az xəbər verir ki, bu haqda Gəncə Dövlət Dram Teatrı məlumat yayıb. Bildirilib ki, teatr rejissoru Vaqif Şərifov oktyabrın 5-i səhərə yaxın dünyasını dəyişib. Mərhumun ürəyində problemlər var idi, o bir neçə gün əvvəl xəstəxanaya yerləşdirilmişdi. Allah rəhmət eləsin.